Hər kəs sağ ol, mən Ayxan. Bugün sizlərlə birlikdə Əli Mirzəyevin videolarına baxırıq. Hələ də kanalıma abunə deyilsinizsə, aşağıdan kanalıma dərhal abunə olub, videomu da like atmağı unutmayın. Brat, nə oldu? Sən niyə danışmırsan? Niyə kefin yoxdur? Mənim nə brat, evdə hər şey tərsəmə Allah. Amma hər evdə olur da, brat, o problem. Bizdə yoxdur. Hər ailədə var da. Yox brat. Bildiyin tərsəmə Allahdır hər şey evdə. Necə yəni tərsəmə Allah? Tərsi nədir belə? Hara gedirsən? Gözlə Firuzə. Nə? Domino gedim qızlarla. Ay domino gedirəm. Kişi mənəm, sən niyə oynayırsan? Domino gedirəm də sən o gedirəm çayçıya mən, kafeyə gedirəm bəs. Ay çayçıya mən getməliyəm. Allahım yarabbim. Yox. Ki qabları gələcək. Qabların gəl mən yumiyəm. Ki qabları gələndə pampers alacağam. Yaxşı tanışdırma məni. Qızlarla danış. Ay Allah bu nə evdir ya? Allahım yarabbim. Kim gedəcək Allahın dostu. Ay ata, gör nə deyirəm. Ay ata sən nə varsan? Mən çəkmirdim. Bildim heç çəksən, heç çək. Məndən niyə gizlətsən onu? Akifin də cibimdə qaldı. Ay Allah sən olsun. Niyə gizlətsən onu məndən? Çəkməyəcəm. Həqiqətən evdə hər şey tərsinədir. Salam Nərgiz, necəsən? Aha. Yaxşıyam, çox sağ ol. Sən necəsən? Yaxşıyam mən də. Hava soyuqdur. Deyirəm bəlkə gedək bir dənə kofe içək. Yox, kofe yeyirsən. Mən bir dənə tanıdığım restoran var, adı Ofbad. Orada qışın gələyəndən çay verirlər. Gediyorum. Neysə. Ez keçdik. Gəliblər qəlyandan çaya. Bəlkə PlayStation oynayaq, maşın oyunu. Yəni bilmirsənsə narahat olma, mən sənə öyrədərəm. Yox, maşın oyunu nədir? Oradan denən qoşdular PES 2013 basar. Oy bu nə? Sən yol olsan, mən də başlayacağım. Qəşəng. Aha. Zəng də şübhə verir. Nəysə, xoş oldu həqiqətən. Nərgiz yox, nadirdir bu. Mənim üçün də xoş oldu. Sənə nə oldu? Niyə qəribəsən? Nərgiz, bir şey qalıb ağlımda, onu dəqiqləşdirmək istəyirəm. Aha. Nə? Salam Nərgiz, görürsən? Aha, şaxtın oynamaq. Oğlum, bu il nə istəyirsən Şaxta babadan? Heç nə istəmirəm ata. Nətər heç istəmirəm. Şaxta babadan bir şey istə də. Ta getdi şahta Ata, balı Şaxta baba deyilən bir şey yoxdur. O vaxtda sizi aldada bilərlər ki, Ayda. Şaxta baba var, amma yoxdur. Şaxta baba bilir. Nətər yox deyə şahta. Telefonu. İndiki Ay, texnologiya Zibir. dövründə heç kim Şaxta babaya inanmır. İstədiyini sifariş edə bilirsən də bununla. Nə bilim, paltar istəsən paltar sifariş verə bilirsən. Yemək istəsən yemək sifariş verə Duyğulandı. bilirsən. Dayı, mən sizin qızınızı istəyirəm. Özümə görə imkanım da yaxşıdır. Əminəm ki, qızınızı xoşbəxt eləyəcəm. Başa düşmədim. Hər şey puldur. Yox, dayı, mən elə demək istəmədim. Zəhrim var dayı. Tərbiyəsiz. O nə deməkdir? Mən sizin qızınızı xoşbəxt eləyəcəyimə əminəm. Aha. Özümə görə imkanım da var. İmkanla xoşbəxt olur insan. Hə? Hanı və sevgi, Yəni. hanı qayğı, hanı hörmət. Hə, bizim vaxtımızda kişinin kişiliyinə görə qızı verərdilər. Mərdliyinə görə. Gəlib oturardı, deyərdi budur, budur, budur. Bilərdin kişidir, mərddir, qızı verərdin. Yoxsa siz pula görə. Azam lotereyadan 1 milyon manat tuttum. Vay içinə. Ay Zibir. Ay yox artıq. Hayda. Heç lazım deyil abi. Heç. Toksik Amma mən münasibət onsuz olan da dostum. futbol oynaya bilmirdim da. Mən onlara dedim ki, bir dənə üzr Nə istəyirəm oldu? qardaşım. Buyur, buyur, buyur. Alo. Yaxşı da yaxşı, yığacam da. Talih gilə gəlmişəm. Aha. Yaxşı da yaxşı, yığacam. Sonra bir ay, 2 ay keçdi, müddət keçdi. Alasan, onu danışım. Alo. Hardasan, yalan danışsan sənə. Ay Ay yalan Zibir, danışmıram. belə bir mənə də dostum var. Harda olacam? Talih gildəyəm. Nadir tez-tezə gələndə heç oynaya bilmirdi. Nasıl top ayağına gəldi, mümkündür. Bir dəfə top başladı. atmışıq onca. Oha. Axırda dediyi nəsə düzgün şey deyil. Xaricilərdən. Oha. Oha. Bizdə. Hə, eynidir. Ata sən gəldin, gəl otur. Harda oturup? Qucağımda oturup. Gel otur nədir? Ayda. Ata, məni çox istəyirsən sən.
Ona sualdır. Necə bir ata bir övladı necə çox istəməz? Əlbəttə ki, istəyir. Bəs Niyə yaxşı, istəməsin tutaq ki, yəni universitetdə da? verdiyim pulun hamısını getdim klublarda, barlarda Oy xərclədim. bu lə. Bala, cavansan da, cavanlıq eləmisən. İndi hamı Nə zor, nə zor. Amma oğlum, baş salaram ki, belə deyil, belə deyil, belə deyil. Canın sağ olsun, zərər yoxdur. Bəs yaxşı, riski birdən əlimdə siqaret tutdum. Siqaret tutdum, öldürməyəcəm ki səni. Pis vərdişdir, düzdür. Yaxşı deyil, amma yenə də sənə baş salaram ki, oğul, cibinə, canına ziyandır. Aha. Eləmə. Bəs yaxşı, tutaq ki, narkoman oldum. Narkoman oldun. Yenə də zərər yoxdur, övlad. Apararam səni, sağaldaram, dağ kimi duraram arxanda ki, atan ölməyib. Narahat olma, yenə qaldıraram səni ayağa. Çək. Bəs yaxşı, tutaq ki, səndən xəbərsiz dreli verdim qonşu fikrətə. Oy çilələ. Məndən xəbərsiz drel verir. Qaç bir dənə siqaret al. Gözlə ata, sifariş verim gətirsinlər də. Bay. Davay. Bizim vaxtımızda Sizin vaxtınız Aha. get deyil ha. Bir məktəb üçün bəzən 40 kilometrlər yol gedərdiniz. Dağlar, dərələr aşardınız. Bir sənət üçün bəzən şəhərdən şəhərə gedərdiniz. Heç kim daha kinoya baxmaq üçün oturub saatlarla televizorun qabağında gözləmir. İstədiyi vaxt açır. Ayda. Artıq həyat dəyişib ata. Süni intellektlər insanın fikrini oxuya bilir. Reallıq qalıb ikinci planda. Hər xəstəxanada yalandan tələsən həmin o həkim. Tarix doktor, mən belə kağızım var idi. Mən yolladılar sizə. Dedilər ki, kağıza siz baxasınız kardioqrama. Aha. Şeydir, elə bir kağızda yazılıbdı bunu yoxlama. Ay tarix doktor, bir dəqiqə deyirəm görsədim də mən kağızı görsətməliyəm. Həkim qaçır. Sizə belə deyirəm görsədim də kağızı. Ay. Niyə qaçdın? Onsuz ürəyim ağrıyır ara qaçdın. Ay doktor, niyə qaçdın? Doktor elə marafona çıxır. Təzə paltarlar ilə məktəbə gedəndə anaların gözləntisi. Ay mən nə deyəcəklər ya mən paltarıram. Paltar nədir? necə yəni nə işi demədilər? Təzə almışam da onların hamısını. Koftaba, ayaqqabı işi demədilər. Ayda. Ay yox nə desinlər uşaqlar paltarlarım. Təzədən nə oldu ki təzə oldu? Müəllimə çıxartmadı səni lövhəyə ki. Ayda, çox paltarları var. Ay niyə elə şey eləsinlər? Uşaqlar elə bir orada tumuşda gəzir hamısı. Onlar Vəziyyət çəkib almışam da indi heç kim soruşmadı bu ayaqqabı nətərdir, koftan nə qəşəng demədi. Yəni. Ay yox onların da ayaqqabısı var da. Paltar da təzə paltar da alıbsan. Qəşəngdir də belə niyə? Amma niyə bizdə həmişə mənim sinif yoldaşlarım deyir də təzə Valideynlər qrupuna yazaram. nəsə Valideynlər alıbsa. qrupuna niyə yazsın? Cəmaatın elə borcu var. Mən oğlanam. Dostlarımla gecə saat 4-ə 5-ə qədər gəzə bilərəm. Mən qızam, mən rəfiqələrimlə gecə saat 4-ə 5-ə qədər gəzə bilərəm. Ayrılıram. Mən oğlanam. Mənim qız dostlarım çox ola bilər. Mən qızam, mənim çox oğlan dostlarım ola bilər. Ayrılıram. Mən oğlanam. İstədiyim hər yerə Aha. gedə bilərəm və sən buna qarışa bilməzsən. Mən qızam, istədiyim hər yerə gedə bilərəm və sən buna qarışa bilməzsən. Ayrılıram. Mən oğlanam və sən mənim telefonuma baxa bilməzsən. Mən qızam və sən mənim Ayrılıram. Qoy adı yaxla kimi danışsın. Evdə hər şeyin qaydasında olduğunu görən atam. Hə? Niyə gülməyim ki, Akif? İşlərimi görmüşəm, indi oturmuşam belə TikToka baxıram da. Vay dur mənə kofe kebab pişir yeri. Akif kofe kebabı olur. Sən də ki, kebabı. qoymusan heç gülən kimi sırası belliysən. Get mənə deyim kofe kebab, acam mən kofe Ha, kebab. mən necə eləyim? Kofe kebabı. Yes, qəbul oldu. Nə sevindim. Halal. Ata şirkətə verdiyim proyekti qəbul elədilər. Hələ üstəlik $500 da mənə premiya verdi. Zor. Maraqlı deyil. Get 2-ci sinif gündəliyini gətir yoxlayım. Tamam, 30 yaşım var. Mən şirkətdə işləyirəm. Harda mənim üçün gündəliyim? Vay dur söz göstərmə mənimlə. Deyirəm 2-ci sinif gündəliyini yoxlayım. Of, de həmişə də gülən kimi belliysən, neysən? Nəzə? Məncə videomu bəyəndiniz. Bəyəndisə like atıb aşağıdan da kanalıma abunə olmağı unutmayın. Gələn videoda görüşmək üzrə və bunu da unutmayın ki, sevilirsiniz.